Bugün sizə hormonal balansınız üçün 5 qida və 5 vərdişdən danışmaq istəyirəm. Hormonal balans möcüzə deyil, gündəlik seçimlərin biologiyası olaraq düşünün. Gəlin sizinlə elmə əsaslanmış 5 qidadan və 5 həyat vərdişindən danışaq. Birincisi, kətan toxumu və avokado. Bunlar estrogen və progesteron balansı üçün omega-3-ün mənbəyi hesab olunur. İkincisi, yumurta. D vitamini və xolesterin sintezi üçün vacib olan qidalardan, zülalla zəngin qidalardan biridir. Üçüncü, tünd yaşıl tərəvəzlər. Qaraciyər detoksu və estrogen metabolizması üçün əvəzsiz hesab olunur. 4. Qoz və badam. İnsulin həssaslığını, leptin siqnallarını yaxşılaşdırır. Fermentləşdirilmiş qidalar bağırsaq mikrobiomunu, serotonin, estrogenin tənzimlənməsinə yardımcı olur. Vərdişlər. Birinci vərdişimiz gecə saat 11-ə qədər yatmağa çalışın. Bu, melatonin və kortizol balansı üçün çox vacibdir. İkinci, hər gün 30 dəqiqə hərəkət insulin və tiroid ritmi üçündür. Qan şəkərini sabit saxlayır və hormonal dalğalanmaları azaldır. 3. Qidada aktiv karbohidratları azaldır. 4. Stresi idarə edin. Çünki yüksək kortizol bütün hormonlarınızı susturacaqdır. Və 5. Gün ərzində 2-3 dəfə dərin nəfəs parasimpatik sistemi aktivləşdirir. Elmi mənbələr deyir ki, balanslı hormonlar üçün bahalı müalicələr yox, sabit ritm və ağıllı seçimlər lazımdır. Özünüzdən müğayət olun və suallarınızı şərhlərdə yazmağı unutmayın.